ABŞ, Britanya ve koalisyon üzvü olan bir neyse devlet birleşti. Yani zərbələri endirenler esasen Tomahawk raketleri oldu denizden. Bir de Britanya'nın təyyarələri Kipir'deki Cənubi Kipir'deki aviyabazadan havaya qalxdı onların Tayfun qırıcıları. Bir de ABŞ'ın aviyadaşıyıcılardan ve etraftaki müttefik Arap ülkelerinde mevcut olan kırıcıları bombaladılar. Bir 100'e yakın raket bıraktılar Yemen arazisine. 60 hedefi deyilene göre mahvettiler. İndi qismən gündüz vaxtları sakitçilik hüküm sürdü. Bu belə görünür ki, bir xəbərdarlıq zərbəsi kimi nəzərə almalıdırlar. Yəni, əgər Husilər Qırmızı Dənizdə belə deyək, orada mülki gəmilərə, daşınmalara, logistikaya yarattığı problemləri aradan qaldırmazlarsa, zərbələrin davamı olacaq. Ama Husilərin koalisiyaya karşı imkanları məhduddur. Hamı burada gözləyirdi ki, İran bu işlerde mütləq hamıya dəstək verəcək, qarşılayacaq vs. İran da hələ ki, belə deyək, sözlə cavab verir, bəyanatla cavab verir. Real addımlar atmaq niyyəti görünmür. Nə Həmas məsələsində, nə Hizbullah, nə Livan, nə Husilər, nə Yəmən. Demək olar ki, bunlar hamısı İranın qırmızı çizgiləri olub. Yəni elan olunmuş çizgilər olub və bunun hamısını İsrail, Britaniya və ABŞ daha intensiv bir şəkildə tapdalayır. Və İran ancaq nə ilə cavab verir? Animasiya filmi ilə, nə bilim və s. Biraz gülünc görünür təbii ki. 50 ildir deyirsən ki, ABŞ-ı mən məhv eləyəcəm. İsrail'i yer üzündən siləcəm. Buyur, onlar gəliblər. Öz ayaqları ilə gəliblər sənin sərhədlərindədirlər. Buyur, məhv elə. Üstə gəl, sənin qırmızı xəttləri tapdalayırlar. Məhv eləmək asandısa, buyur. Yani söz demək asandır, amma onun arxasında durmaq lazımdır. Verilən sözü tutmaq lazımdır. Yoxsa əks halda boşboğaz ləqəbini yapışdırırlar sən. Alma, ömrü boyu o ləqəblə de yaşayırsan. Qasım Süleymani öldürüləndən İran əhalisinə bəlkə 40 dəfə İsrail yer üzündən silinməsi barədə bəyanat verilib. Və bu bəyanatda Həması qaza gətirib. Hizbullahı qaza gətirib. Ənsarallahı qaza gətirib. Zaman-zaman işi də yaxlanıb. PKK ürəklənib. Amma sonunda nə olub? Zərbə ardınca zərbə, itki ardınca itki və nəticəsi də yoxdur. İran indi elə, özün elə aparır ki, güya işinə baş vermir. Animasiya filmi yayımlayırlar. Gülünc, gülünc.